Bel ağrıları, travmalar, daxili orqanların xroniki xəstəlikləri, bel fəqərarası disklərin protruziyası, ekstruziyası, yırtıqları, skalyoz, disk sürüşməsi və s. səbəbdən olur. Bel ağrıları onurğanın bel nahiyəsində olan küt və yayılmış ağrılar, göynəmələr, ayaqlara irradiasiya edən ağrılar, ayaq altında yanma və göynəmə, barmaqlarda keyləşmə şəklində müşahidə olunur. Bel ağrılarının ən effektiv əməliyyatsız müalicəsi proloterapiya vasitəsilə aparılır. Proloterapiya proliferativ müalicə metodudur. Sağaldıcı və bərpa edici bir vasitədir. Minlərlə pasiyenti proloterapiya vasitəsilə əməliyyatdan xilas etmişik.